Azərbaycanda COVID-19 pandemiyası ilə bağlıdığı müəyyən karantin tədbirləri tətbiq olunula bilər. Bu sözləri Təbbib Nümayəndəsi Elmi Tədqiqat Profilaktika İnstitutunun Elmi İşlər üzrə Direktor müavini Akif Qurbanov deyir. O bildirib ki, əgər xəstəliyə yoluxma sayı ciddi şəkildə artarsa, xəstəxanaya yerləşirlərin sayı arta bilər. Biz üzü payza doğru gedirik. Havaların soyuması başlayacaq. Ola bilər ki, yoluxma sayının həddən artıq artması stansiyalara yerləşilən xəstələrin həddə dinən artırılmasına səbəb olsun. Bu da bizim səhiyyə sistemini yükləyəcək. Ona görə də müəyyən karantin tədbirləri də həyata keçirilə bilər. Mütəxəssis 18 yaşından 60 bütün şəxslərə vaksinasiya prosesindən kənarda qalmamağı məsləhət görür. Şəhətləri müəyyən qədər əmin etməlik, sıxlıq qoban yerlərdə lüzumsuz təmaslardan çəkinmək, maskalardan istifadə etmək lazımdır. Qeyd edək ki, son həftələrdə koronavirus yoluxma sayında sürətli artım müşahidə olunur. Ölkədə yeni komsoya 500 nəfərə çatdı Rusiyə süxmeramlarla məkkəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı təxəssəsinin iki üzvü yaralanıb. Bu barədə Xankəndindəki Qonlarma rejimin tər töküntləri məlumat yayıb. Hadisə avqustun 8-də qeydə alınıb. Qanunsuz erməni silahlı təxəssəsinin üzvləri Qurqeyn Tanilian və Artur Arushyan partalcı materialdən istifadə qaydalarının pozulması və təhlükəsizlik tədbirlərinə əməl etdirməməsi nəticəsində xəsarət alıblar. Abşov dövlət departamenti Türkiyə prezidenti Recep Tayyip Erdoğanla Rusiya lideri Vladimir Putin arasında Sochi-də keçirilən görüşdə Rubleballo Erdoganla razılaşması ilə əlaqəli açıqlama verib. Açıqlamada Türkiyənin Rusiya təcavüzü qarşısında Ukrayna ilə sülhünə və ərazi bütövlüyünə güclü dəstəyini ifadə etdiyi. Prezident Erdoganın Kremlinin addımlarını qəbul edilməz addlandırdığı xatırladılıb. Türkiyənin Rusiyanın qeyriqanlıq və varlıqları və ya əməliyyatları üçün etibarlı sığınacaq olmamağa çağırdıqlarını bildirən ABUŞ Dövlət Departamentini qeyd edib. Məlumatları diqqəti izləyirik və bu günə qədər Türkiyədə qeyriqan Rus pullarına dair heç bir dəlil görünmür. Açıklamada qeyd olunub ki, AB-nin müttəfiqlərini Rusiyadan enerjiyə asılılığını azaltmaq üçün enerji mənbələrini şəkilləndirmək üçün addımlar atmağa təşviq etməyə davam edir. Dövlət departamenti uzunmüddətli perspektivdə enerji təhlükəsizliyini artırmaq səylərinə kömək etmək üçün Türkiyə ilə birlikdə çalışdıqlarını da bildirdi. Ukraynanın din şəhərlərinə hər gün atəş açmasına baxmayaraq, Rusiya ordusunun strategiyası və missiyası dəyişib. Bunu Rusiyalı jurnalist Andrey Piyantovskiy deyib. Onun sözlərinə görə, Rusiya lideri Vladimir Putinin müharibə planı uğursuzluğa düşür olub. Putinin iki ilkin tapşırığı olan Çivi 3 günəələ keçirmək və Ukraynanı darmadağın etməyi planları geniş miqyaslı müharibənin ilk günlərində iflas uğradı. İndi ən pessimist proqnozlar münaqişənin dondurulması etmanlıqədər azaldılar. Putin'in ideyası və bütün dünyaya verdiyi ultimatumları, nüvə silahı təhdidləri, Vatikanı ölkələr və Varşavaya qədər getmək planları indi gülünc görünür. XSP'nin fikrincə, Putin Avdievqanı ələ keçirmək üçün Zaporojya avtonomiklik distansiyasına zərbə indirmək təhdidləyir və çaresizliyi içində barışıq üçün bəhanə axtarır. Piyanto Yuskinin qərarına görə Rusiya artıq Slavyans, Kramatorskı işğal etmək hədəfindən əl çəkib. Öz resurslarının çənəbdə yerləşirib. Putinin müharibə strategiyası və hədəfləri dəyişib. Ukrayna artıq böyük strateji qələbə qazanır. O sağlamat qaldı deyə jurnalist qeyd edib. Rusiyalı vətəndaşları ilə bağlı daha bir nasiz səsləməni Esson Khalos öylədi. Avropanı ziyarət etmək insan haqqı deyil, imtiyazdır. Bunu Rusiya Təhlükəsizlik Şurasının sədri Moivin Dmitriy Medvedev deyir. Estoniyalı baş naziri Kaya Kallasin Avropa İttifaqı ölkələrinin Ruslara turist vizalarının verilməsini təyindirməyə çağırmasına cavab olaraq deyir. Elə ona digər sözləri xatırlatmaq istəyirəm. Əgər siz azadsınızsa, bu sizin xidmətiniz deyil, bizim nöqsamızdır. Ukrayna ordusu Türkiyənin 50 ədəd kirpi silahlı nəqliyyatını aldı. Bu barədə Ukrayna Silahlı Qüvvələri-nin Kakovka əməliyyat qrupu məlumat yayıb. 2 briqadanın dəniz piyadaları artıq bu silahlı maşınlardan istifadə edirlər. Tezliklə daha 150 ədəd kirpi-nin çatdırılması gözlənir. Avqustun 4-dən etibarən Ukraynanın Ukruntransnafta şirkəti Rusiya neftinin Druzhba neft kəməri vasitəsilə Macaristan, Çexiya və Slovakiya-ya nəqləndirilib. Çünki Rusiya tərəf Avropa İttifaqı sanksiyaları səbəbindən Tranzit üçün ödəniş edə bilmir. Bunu Rusiyanın Transneft şirkətinin prezidentinin müşaviri İqor Demindiyv. Ukrayna tərəfi 100% ilkin ödəniş şərtləri ilə neft naqli xidmətləri göstərir. Lakin Ukrayna ərazisindən tranzit üçün ödəniş edərkən vəsait Transneftin hesabına qeyd olub. Ödənişləri həyata keçirən Gazprombank bizə ödənişin Avropa İttifaqı qaydalarının, yəni 7-ci sanksiyalar paketinin tətbiqi ilə əlaqədar geri qaytarıldığını bildirdi. Türkiyə müxalifətinin altılıq blokunun sürpriz prezidentliyə namizədi, prezident Rəşad Tayyib Ərdoğanın rəqibi keçmiş hökumət rəhbəri Abdullah Gül ola bilər. Bu barədə Sabah qəzetinin yazarı Mahmut Övür çıxış edib. O, keçmiş nazir Ətoğrul Günay'ın Gülün adına Piara ilə məşğul olduğunu deyib. Övür həmçinin prezidentə yanaşı İstanbul bələdiyyəsinin sədri Əkrəm İmamovun da namizədliyinin nəzərdən keçirildiyini qeyd edir. Hər iki şeirsin adı hələ də dəqiq yədadır. Amma ən maraqlısı unutulduğu düşündüyün gül adının hallanmamasıdır. Gülün özü də bunu o qədər istəyir ki, Avropa siyasi bazara çıxıb danışır. Görünən budur ki, Gül yenidən namizəd olmaq prosesinin içindədir. Çoxları CHP-nin Kemal Kılıçdaroğlu-nun namizədliyini hazır olduğunu, Gülün namizədliyini qəbul etməyəcəklərini desə də, qərar masadan çıxanda edə biləcəkləri çox şey olmayacaq. Keçmiş nazir, Etuğrul Günayda da xronmaqla kulisdəki bir çox şəxsin Gülün prezidentliyə namizəd olması üçün ciddi PR işləri apardığı deyilir. Rusiya prezidenti Vladimir Putinin sözçüsü Dmitri Peskov Ukrayna ilə bayraqlı pilotsuz uçuş aparatları istehsal edəcək zavodun yaradılacağı ilə bağlı məlumatlara münasibət bildirib. Kreml rəsmisi həmin zavod yaradılacağı halda Ukraynanı Ona zərbə endirməklə təhdid edib. Əgər Ukraynada bayraqlar Puolanını istehsal edəcək zavod yaradılarsa, demilitarizasiyə uğradılacaq deyə Peskov qeyd edir. Qeyd edək ki, ötən gün Ukraynadan Türkiyədəki səfəri Vasil Bodnur, Ukraynada bayraqlar Puolanını istehsal edən zavodun tikiləcəyini açıqlayıb. Onun sözlərinə görə, Ukrayna və Türkiyə arasında bayraqlar zavodunun tikintisinə dair razılaşdı sıxlaşdırılıb.